Salam, hər vaxtınız xeyir. Kanalın 300 izləyiciləri, mən Vəfa Fərəcova müzakirə saatında sizi salamlayıram. 27 sentyabr, bugünkü tarix bizim üçün çox önəmlidir. Çünki bugün bütün respublik olaraq, Azərbaycan xalqı olaraq biz anım gününü qeyd edirik. Anım günü isə 44 günlük vətən müharibəsində canlarını bu vətən torpağı üçün fəda edən şəhidlərimizin xatirəsini əziz tutaraq onların ömrünə, yarım qalmış ömrünə bir növü vəfa bizim borcumuzdur. Və buna görə də biz verilişimizi bir şəhid qardaşı ilə bugün istədik ki, qonağımız xüsusilə AK Parti sədri Tural Abbaslı olsun. Çünki keçən il biz məhz 27 sentyabr tarixindən bir neçə gün sonra Tural bəylə yenə də Kanal 13 studiyasında görüşəcəkdik və həmin gün Tural bəylə biz telefonlaşdıq ki, qardaşı, əziz şəhidimiz nur içində yatsın, Teymur bəyi yola salır cəhbə bölgəsinə. Biraz həyəcan var idi, biraz tədirginlik var idi. Yəni, sevinç hissi, kədər hissi, həyəcan hissi bir-birinə qarışmışdı. Və çox heyif ki, bir neçə gün sonra, təxmini iki həftə sonra biz Teymur bəyin şəhidlik zirvəsinə ucaldığı xəbəri ilə kədərləndik. Amma yenə də Tural bəy də hər zaman bunu qeyd eləyir. Vətən sağ olsun. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik və proqramımıza da başlamazdan əvvəl şəhidlərimizin, cəmi şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad etmək istərdik. Allah rəhmət eləsin. Sağ ol. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin və veteranlarımıza, döyüş iştirakçılarına belə deyək, layiqli, bizim olaraq layiqli xidmət göstərməyi də bizə nəsib eləsin. Çünki son dönəmlər şəhid ailələri, qazilər, nisbətən indi bu şəhid ailələri, qazilər, veteranlar, yəni elə bu dövlətin qayğısı da elə bu pillə üzrə gedir, amma yəni gərək biz veteranları da unutmayaq, qaziləri də unutmayaq, necə ki şəhid ailələrinə diqqət var, onların evladlarına, yadigarlarına, valideynlərinə, elə də mən düşünürəm ki, həm qazilərə, həm də veteranlara, yəni döyüş iştirakçılarına da diqqət olmalıdır ki, nümunə olsun. Birisi sonraki nəsil böyüyəndə, mənim atam döyüşdü, nə qazandı ki, mən də döyüşüb, nə qazanım deməsin. Çünki bu çox önəmli məsələ. Məsələn, biz bunu xalq olaraq sındırmaq üçün bizə 20 ildən artıq vaxt lazım oldu. 20 ildən artıq biz sonra artıq biz belə deyək də biz başa düşdük ki, yox, vətən uğrunda heç kim getməsə də, tək sən qalsan da tək sən getməlisən. Yəni o qonşu niyə getmir, bu qonşu niyə getmir, mənim sinif yoldaşım niyə getmir məsələsi deyil, niyə? Çünki vətən sən özün üzərinə düşəni eləməlisən. Yəni getməlisən, öz payını, borcunu verməlisən. İndi bəzən mən elə söhbətə girdim izləyirsən. Yox, bəzən bizim bizim bəzi indi özünə ziyalı deyənlər düşüblər ortalığa deyib, mənim vətənə nə borcum var, mənim uşağımın nə borcu var ki, deyirsiniz vətənə borcum versin. Vətənə borcu odur ki, kimsə gedib orada sərhəddə yatmayıb, keşik çəkib, canını qurban verib ki, sən həmin günlər burada əyyaşlıq eləyəsən, bu gündə bir gündə sənin balan getməlidir ki, o rahat orada. Yəni bizim cəmiyyətin insanların bir-birinin qarşısında və vətənin, millətin qarşısında borcudur bu. Kim bunu belə başa düşmürsə ya qəbullanmasında problem var, ya da həmin adamlar deyir, o məşhur şeydə deyir, olsa da o insanda deyir, nə olmaz məsələsi, vicdanlı olmaz məsələsidir yəni. Tural bəy, amma bax biz elə verilişdən öncə də sizinlə bu məsələdə bir növ bir fikir alış-verişində bulunduq. Deyək ki, xalq vətən üçün, bu xalqın evladları vətən üçün canından keçdi, yarım canı oldu. Bəli, bəli. Amma biz bunun şahidi olduq həm 1-ci Qarabağ müharibəsində, həm də 2-ci Qarabağ müharibəsindəki. Yəni, yaşanan onca acıya rağmən, bəs dövlət
dövlət bəli, yəni üzərinə düşən nəyi etdi? Çünki hələ də var birinci Qarabağ müharibəsində yaralananlar, qazilərimizin hələ də sağlamlıq problemi var və ikinci Qarabağ müharibəsi biz bunu 44 günlük vətən müharibəsi də adlandırırıq. Yenə də bu bir il ərzində həll olunmayan yüzlərlə problem var. Bax, nədən bu problemlər həll olunur? Demək, Vəfa xan, bu məsələni mən iki yerə bölməyin tərəfdarıyam. Əvvəla, baxın, bəzən biz elə müxalifətdə də olaraq, bəzən, məsələn, o qədər sosial problemlərə, bu qazilərin, şəhid ailələrinin, veteranların və yaxud da müharibədən əziyyət çəkən digər, məsələn, ailələr var Gəncədə, raket düşmüş, deməli, o ailələrə hələ də ev tikilməyib, o ailələr şikayətçidir, hələ də yaşamağa yerləri yoxdur, hələ də onlara kirə verilmir, yəni ki, get burada qal. Yəni, uçsuq yerlərini örtüblər bir təhər o salafanla filanla orada yaşayırlar. Yəni bu hər kateqoriyalı problemlər var. Biz o qədər bu problemlərə girdik ki, qalib gəldiyimiz, qələbəmizi unuduruq. Yəni əslində gəlin bunu mən özüm üçün müəyyən. Bu gün məsələn 8 noyabr indi qələbə zəfər günü bizim xalq olaraq, millət olaraq qazandığımız qələbəmizdir, tariximizdir, fəxarət yerimizdir, şərəf yerimizdir və kitablara da belə düşəcək ki, Azərbaycan xalqının qələbə günüdür. Bu bir mənalıdır. Biz kimsə bizim qələbəni şübhə altına sala bilməz, salmamalıdır. Çünki özümüz öz uğurumuza niyə şübhə salma? Niyə? Yox, bu tam qələbə deyilmiş, tam qələbə də o tərəfi də var. Suverenliyimizi bərpa eləmək, indi o məsələyə lazım olsa keçər. Amma qələbədir burada. Biz 3000 şəhidin, 3000-ə yaxın şəhidin, 10000-ə yaxın qazinin, minlərlə atasız qalan evladın, gəlinin, valideynin, gözyaşlı qalan valideynin fədakarlığını qələbə deyil deyə bilmərik. Adama deyərlər onda bu qədər istirab əziyyət nəyə idi, niyə idi? Ya bu qələbədir. Bir qarış torpağın geri qaytarılması qələbədir. Bu bir mənalı olar. Lələ Təpə qələbə idi mənim üçün. Məsələn, həmin ərəfədə də xatirəsiz diskusiya gedirdi ki, bir təpəyə görə 100 şəhid vermək dəyərmi? Mən deyirdim, gəlin o boşluqları araşdıraq ki, niyə şəhidimiz çox olub? Amma uğurdu mu? Uğurdu. Niyə? Çünki torpağımızı geri qaytarmışıq. Yəni, bu qələbədir bir mənalı. Bunu biz diskusiya eləm, bu xalqımızın, millətimizin qələbəsidir. Dünya millətləri arasında, belə deyək, millətimizi uca eləyən bir tarixdir və biz başı dik gedirik, gedəcəyik də bütün dünya, məsələn, var da diaspora üzvləri var, Rusiyada var, Türkiyədə, dünyanın istənilən ölkəsi, onlar artıq başı dik gəzdilər. Rusiyadakılar, məsələn, çaşıblar artıq oradakı Ruslarakı, dəyişmişsiniz, siz, yəni bu adam heç müharibəyə də gəlməyib. Amma psixoloji olaraq orada artıq qalib dövlətin vətəndaşı istər-istəməz bu bir mənalıdır. Artıq biz qüruru bir millətik və qətiyyən o sosial problemləri, o çatışmazlıqları, məmur özbaşınalıqlarını, məmur görməmişliklərini və yaxud da o qanmaz demək istəmirəm, indi o sinonimi xalq özü fikirləşir. Elə məmurların yanlışlarını qələbəmizi kölgələtdirməyək. Qələbə qələbədir. Məsəl üçün, 2-ci dünya müharibəsində biz 3 milyon əhalimiz var idi, hesablayın. 3 milyon əhalidən 600 min kişi, 600 min kişimiz bizim getdi, döyüşdü. Onda 300 mini şəhid oldu. 300 min. İndikindən nə qədər çox eləyir? 100 dəfə çox. Və kimə görə, heç belə götürəndə o da diskusiya olunur ki, dəyərdir mi? Heç, məsəl üçün deyək, fransızlar o qədər fədakarlıq eləmədi. Hansı ki, dövlətlər də işğaldaydı, məsəl üçün deyirəm, digər dövlətlər. Amma o dönəmdə biz yenə də torpaq və tənzarı o cünü deyirdilər. Dedik, vuruşduq və görsün, o dönəmdə orada, deyək, Cəbiş müəllim bəyəmizə, cımıq yiyirdilər, ac qalırdılar, o filmlər var, kolxoz yığışır, yığdığımızın hamısını cəbhəyə göndəyir və biz nə bir mənada hələ tam bizim olmayan müharibəyə görə bu qədər fədakarlıq eləmişiksə, biz niyə indi biraz bu fədakarlığımızdan mən demirəm, vas keçməyək. Amma əgər yoxdursa vas keçək. Məsələn, əgər bizdə büdcə yoxdursa, pul yoxdursa, imkan yoxdursa, heç kim dövlətdən işini tələb eləməsin. Amma varsa, amma hələ də kimlərsə özünə 200 minli, 300 minli maşınlar alırsa, milyonluq villalar titirirsə, nə bilim, offshore zonalarda milyonluq hesablar saxlayırsa, biz onlardan tələb edib sökə-sökə alarıq. Yenə filmlərdən söhbət düşmüşkən, onu bağışlamaq olarmı filmində bir səhnə var. Deyir, mən orada döyüşəndə sən burada pul yığırdın, pul alır gedir. Yəni, onun haqqıdır. Niyə? Çünki orada döyüşəndə orada pul yığırdı. İndi bu insanların fədakarlığı hesabına milyonlar qazananlar, yəni belə deyək, indi deyir, uğrunda can verməyə cümlə hazırıq. Biz can verməyə yetim üsür gedirdik. Yetim üsür deməyə, yəni vətənpərvərlər, millətçilər,
özünü dərk edənlər, ürəyi varından, dövlətindən böyük olanlar, bəli. Amma xeyrini görənlər kimdir? Yenə də o kasada oturub. Biz baxın o ədaləti bərpa etməliyik. Yoxsa ki məsəl qələbə ayrı qələbəmizdir. Hə məsəl Musav ola bilər ki, hakimiyyət deyər, ümumiyyətlə şəhid ailələrinə baxmıram, məsələn deyirəm, qazilərə pul vermirəm, yardım eləmirəm, veteranları ümumiyyətlə saymıram. Nə biz deyəcəyik ki, yox bu bizim məğlubiyyət idi. Yox, qələbədir. Amma qələbəni iqtidar layiqincə qiymətləndirirmi? O qalib xalqla yeni bir ünsiyyət qurulurmu? O şəhidlərə, qazilərə, veteranlara diqqət layiqincədirmi? Hə, bunu müzakirə edə bilərik. Belə verilişimizin çox yaxşı bir keçid elədik ki, yenə də az öncə qeyd elədiyimiz kimi qayıdırıq yenə başa ki, xalq insanımız, vətəndaşımız dövlət qarşısında borcunu yerinə yetirdi. Bəli. Amma bir il keçib yenə də problemlər var. Siz qeyd elədiniz. Bəli, kifayət yəni biz vətən müharibəsində o zamanki bizim birlik, yəni hatırlayırsınız ki, biz bunu sizlə də o dönəmdə müzakirə elədik ki, yəni siyasi çəkişmə, müxalifət partiyaları birlik, siyasi fəaliyyətlərini dondurduqlarını elan elədilər. Yəni bu böyük fədakarlıqdır. Amma nədənsə o dönəmki o birlik, məsələ müharibə bitdikdən sonra yenə necə deyirlər, köhnə amam köhnə tapdı. Bilirsiniz nədir? Bilirsiniz bu deyir, pis gün tez unudulur misalı var. Pis gün tez unudulur. Yəni həmin dönəmdə iqtidar, baxmayın, dünya ilə müharibədə idi, cəhbə bir Avropa, Amerika, Fransa var idi bizim üstümüzə gələn. İkinci, daxilimizdəki beşinci kolon var idi iqtidarın üstünə gedən. Üçüncü risk erməni var idi o tankınla, topunla müharibə aparan gündə əskərini şəhid eləyən, az eləyən bir döyüş var və buradan da bir müxalifət cəhbəsi açılsaydı iqtidarın vəziyyəti ağır olar. Çünki həm də daxildən mübarizə iqtidarı ağır vəziyyətə salardı və ona görə gözsüz diyaloq danışıldı, filan oldu, xalqa müraciət olundu. Həmin gün xalqdan bir tənqid eşitdiniz, siyasilər qoydum qırağa, məsəl üçün. Adi bir vətəndaş, pandemiya idi, iqtisadi problemlər var idi, sosial dediyimiz 190 manat almayan kifayət qədər insanı bir nəfər bir canlı yayım açıb demədi ki, mən aç susam 44 gündür, düzdür. Demədi ki, evladım lütdü, evladımın ayaqqabısı yoxdur, çörəyi yoxdur, işıq yoxdur. Demədi heç kim, amma çörəksiz olan da var idi, işıqsız, susuz olan da var idi. Bəli, balasına çörək tapa bilməyənlər də, hətta cibindəkini çıxardıb siqaret alır, su alıb o yoldan gedən əsgərlərə verirlər. Yəni xalq üzərinə düşəni elədi və dövlət də, iqtidar da həmin ərəfədə müharibə aparan iqtidar özünü necə aparmalısa elə apardı. İstər xalqla münasibətdə, istər siyasi rəqiblərinlə, istər beynəlxalq aləmlə. Amma o belə deyək, ağır günlər keçdi. Dedilər, nə var? Məsələn, bu artıq yanlışdır. Unutmamaq lazımdır da bunu hər dəfə deyirəm. Churchill 2-ci Dünya müharibəsinin qalibi idi. 46-cı ilə seçkilərdə partiyası uduzdu. Yəni dedilər qələbəyə görə sağ ol. İndi gəl görək nə var, nə yox. Yəni bu məsələdə mən düşünürəm ki, iqtidarda, iqtidar nümayəndələrində lazımsız arxayınlıq yaranıb. Lazımsız, lüzumsuz belə deyək də məsələn icra başçıları var, qazilərə Rembo deyirlər. Deyirlər ki, bu Rembolar gəlib tökülüb rayonu imkan vermirlər işləməyə. İşləməyə imkan vermirlər, qazi yazıq gedir ki, qardaş, prezident demeyib ki, işə qəbul eləyəndə birinci prioritet olaraq qazilər və yaxud da ki, veteranlar, şəhid ailələr. Mən veteranam da iş bir süpürgə çıxıb, sosial kartlar var, icra başçıları doldurub seyfə. Aç oradan birini denən, qardaş, get ayda 200 manat çıxart ki, halal xoşun olsun. Mən əmin eləyəm ki, ona görə heç kim gəlib onu tutmayacaq. Amma qoyur cibinə, verir yoldaşına, deyir getmə oldan özlə bazarlıq elə. O sosial kartlar bilirsiniz, kifayət qədər də böyük kartlardır. O, biz deyirik 200 manat, 300 manat, kifayət qədər regionlar üçün əhəmiyyətli mi? Ver də veteranlara, ver də qazilərə. Nə qədər qazi var ki? Hər rayona düşən veteran və qazi sayı o qədər çox deyil. Yəni biz indi bölün 60-70-ə bölün də ümumi sayı. Yəni bu nə böyük şeydir ki bunu? Bunun günahı kimdir? Bunun günahı xalqda da var, vaxtında tələb eləməmişik, müxalifətdə bir nömrəli, müxalifətdə ən az günahı hakimiyyətdədir. Ağlamayan uşağa kim pəpə verir? Heç görmüşsünüz hakimiyyət durduğu yerdə desin ki, gəlin mən islahat edim, gəlin sizin maaşı artırım. Niyə? Niyə özünü əziyyətə salsın? Niyə özünə problem axtarsın, qaziyə pul tapsın, əlinə pul tapsın, məsələn veteranına pul tapsın? Nəyinə lazımdır? Qazi istəmir, əl istəmir, müxalifət də yoxdur ki, çıxsın kameralarda, bağırsın ki, cəmaatı niyə bu günə qoyursunuz da, niyə özünə əziyyətə salır?
Hə? Səyyahuş müəllim niyə əziyyətə düşməlidir? Və ya da nazirlər Sahil Baba evindən tutunda elə hamısına qədər. Zakir Əsənovuna qədər, nə bilim, Emin Əmrullayevinə səhvəsən. Çünki əgər əlavə ödənişlər çıxırsa büdcədə, məsəl üçün veteranlara pul verilməli, qazilərə pul verilməli, şəhid ailələrinə şərait yəni, büdcəyə əlavə pul gəlməli. Əlavə pullardan gələcək, özlərinə gedən puldan biraz yönləndirməli. Ayrıca, çünki pul var, bir var yoxdur, bir də var. Məsəl üçün, mən sual vermək istəyirəm. Bu naziriklər var, deyir ki, biz büdcənin bizim qarşımızda qoyduğu, məsəl üçün, deyək, planı birinci rübdə 150% yerini yetirmişim. Mənə sual, bu necə oldu? Dünənə qədər o 50% haradaydı? Niyə çıxmırdı 50%? Necə oldu? Həmin insanları, həmin qədər yeyirik, həminkindən də az yeyirik. Düzdür, az xərcləyirik. Amma sən yəni, büdcəyə çox versən, necə olur o? 1 hektar yerdi, 100 kilo taxıldı, su eyni, günəş eyni, torpaq eyni. Nə tər olur ki, taxıl bir dəfə 10 ton verir, məsələn, bir dəfə 3 ton verir. Demək ki, o qatladıqlarından bir az deyir o, bir atalar misal var, deyir, qaz gələn yerdən toyuq əsir gəməz. İndi bunlar da nazir qalıb daha da yemək üçün arada bir özlərindən yönləndirilər belə. Kifayət gözdən pərdə asmaqdır da. Elədir, ya da ki, baxırsan ki, şey paylayırlar. Elə Fəxri Fərman. Dünən mənim bir qazi gördü. Deyir, bəy, evimə boylanmışam Fəxri Fərmanla. Amma banka 2000 ödəyəcəyi var banka. Hansı ki, bankda o döyüşdə olduğu müddət faiz yazıb beynəlxalq bank. Faiz yazır, filan yazır, beş məkan yazır. Deyir, görürsün, döyüşdə emək nətər verir. Deyir, sonunda bunu təzdən böl, nə deyirlər ona, restrukturizasiya deyirlər filan. Böl, bunu ödüyüm də. Yox, məhkəməyə verir, çıxışa stop qoyuram, gəlim, sayğac qoyacam ağzıma ki, nəfəs də alma. Niyə mənim kreditimi verir, sonra nəfəs al. Belə olanda insanlar üsyan eləyər, çıxar o ordenlərini satdığa qoyar. Düzdür, mən o gün tapazda gördüm, məsələn, Xocavənd uğrunda biri satırdı 200 manat. Söhbət ondan getmir, onun o 200 manata o dəmirdir, yəni heç maliyyə dəyərdir. Amma bu da simvoldan gedir. Təbii ki. Yəni sən qələbənin nişanını, nəsildən nəsilə fəxr kimi ötürəcəyin nişanını etiraz olaraq qoyursan 200 manata satırsan. Necə ki, o Nobel mükafatını götürməkdə imtina edirlər bəziləri. Niyə? Etiraz olaraq. Etiraz olaraq. Yəni biz niyə o vəziyyətə gətirir bizim əskərlərimizi, bizim döyüşənlərimizi? Baxın, hər bir veteran potensial qazi, potensial şəhid idi. Minamiyyotdur, düşür aralarına, biri şəhid olur, biri heç nə olmur da Allahın qismətidir. İndi ona, məsəl üçün, bunu sən sağ gəlmişsən, günahındır, sağ gəlmişsən. Bax, Turan bəy, bir sözü deyəcəm, həmin bax, məqama toxunmaq istəyirdim ki, bu yaxınlarda, yəni biz bu bir il ərzində, hətta əvvəl də bu problemi yaşamışıq, qazilərin əksəriyyəti məsələ üsyan eləyir ki, keşke şəhid olsaydım, keşke şəhid olsaydım, heç olmasa bilərdim ki, evimdə... Heç olmasa bank borcunu bağışlayardı, ev verərdilər, heç olmasa bir ailəmə bir xeyrim də. Amma baxın, burada bilirsiniz, yenə deyirəm, Vəfa xanım, burada məsələ pulda deyil. Pulu qoydum qırağa, kəs. Baxın, o gün mən Türkiyədə, bunu mən bir kanalda demişəm, bir də təkrar. O gün baxıram, Türkiyədə axırıncı dəfə qazilər Karaya da vuruşurlar, ya Kıbrıs'da da 70-li səncilə Kıbrıs. Avtobusa girəndə, bizdə də Bakı kart var, ya vurursan belə, cip eləyir. Bu qazi girir, vurur ora, avtobusda deyir, vatan sizə minnətdar. Hamı, bütün avtobus bilir ki, kişi girdi, qazi girdi, bir veteran girdi, şəhid ailəsi. O nədir o proqramı ona yazmaq? Cərmə üçün o dəqiqə proqram yazırlar. Görünüzdə bu, maskal cərməsi filan, hər cür proqram. Yeriyin, sabah kameralar tutsun, sizin nətər lazım cərmə. Bu nə olar ki, o cip əvəzinə, məsələn, qazi girəndə avtobusa vursun ki, diqqət qazi, qoy, hamı bir avtobusdakılar başını qaldırsın ki, bu qazidir də. Nə olar, yetmə qalan olacaq da. Yəni, yarasına bir məlhəm olur. Yəni, bizim diqqət dövlətin adi diqqətidir. İşıq pulunu denən ki, 10% az verir. 10% nə o kasıb deyəcək, nə sən var. Amma o diqqətlə bir fərqləndirirsən, yaxşı ilə pisi fərqləndirməlisən. Əgər yaxşı ilə pis fərqləndirilmirsə, yaxşı da pis olacaq. Deyəcək, onda mənim niyə? Yəni, baxın, adi, nüanslar, xırda şeylər. Bir sərəncam ver. Məsələn, növbələrdə qazi, veteran, şəhidlər növbəsiz keçməlidir. Qərar ver, mən razıcam, qoy mənim haqqıma girsin. İstənilən, məsəl üçün, çörək növbəsindən tutun da asan xidmət növbəsinə gəlir. Bu bilsin də ki, mən fərqlənmişəm də, məsələn, mən oturmuşam evdə çay içəndə, sən səngərdə yatıb o. Ona görə onun haqqıdır ki, məndən bir adım qabağa geçsin. Mənim oğlum mənim əlimdən, məsəl üçün, tutaq da evli deyiləmi. Kiminsə oğlu onun əlindən tutub,
Parkda gəzəndə bunun oğlu dua edirdi ki, atamı sağ salamat bizə. İndi onun oğlu bunun oğlundan üstün olmalıdır. Məktəbə qəbul olanda, universitetə qəbul olanda, bağçaya gedəndə, əyləncə mərkəzlərinə gedəndə nə qədər bilər ki bunlar? Güya ki, indi məsələn Maliyyə Nazirinin çağırdı. Bəy, olan maliyyə, nədir, nə 10 mindir də, 20 min, 30 min. Artmır ki, bu da müharibə yoxdur da. Elə budur da. Əksinə, biri özünü intihar edir, biri küsür gedir, biri heç almır onu. Bəli, intiharların sayı çoxalır. Yəni, bunu elə diqqət göstər. Bir nişan ver, fərqləndirici bir döş nişanı ver. Nəsə bir fərqli bir... Fərqlənsin də Turaldan da. Fərqlənsin də kimdənsə. Yəni, niyə fərqlənmir? Yəni, o hərbi paltarını geyib fərqlənməsin o. Qayğı ilə də diqqətlə məhlədə, rayonda, kənddə fərqlənməlidir o insanlar. Kənddə, məhləyə qədər o şəhər, qəsəbə, kənd, məhlə ona qədər fərqlənə-fərqlənə getməlidir adam. Yəni, o zaman artıq biz növbəti dəfə deyərik ki, dəmir yumruq havadadır. Dəmir yumruq havadadır. O insanların vətənpərvərliyi, vicdanı, namusu, qeyrəti hesabına. Amma dövlət də arada o dəmir yumruğu yağlamalıdır ki, o cıyıldamasın da belə vuranda. Artıq səslər çıxmaq. Təbii ki, dəmir yumruq düşmənin başına olduğu kimi də yenə də həmin o şəhid ailələrin, qazilərin, vətəndaşın haqqını yiyən məmurların başına da yiyilməlidir. Amma məmurlar nə edirlər? O gün bir icra başçısını buraxılır, bunun şəkəri var. Mən sizə tonlarla xəstə göstərərəm, tonlarla, nəfər də demirəm. Tonlarla insan var ki, cəmin məsələlərində, onkoloji xəstədir, ömrünü iki ay qalıb buraxmırlar. Düzdür, şəkər buraxmırlar. Burada da deməli, burada da deməli, hakimiyyət ayrı seçkiliyə edir. O məşhur bir filmdə var, deyir ki, bu gətirilər, bunları yığırlar bir qızıl mədənlə, indi bu... Qanunsuz da, Abu Ghraib kimi qeydiyyatsız yığıblar, tustaqları işlədirlər filan. İndi bu gətiriblər bu tustaqları göstərməyə, deyir ki, bunlar kimdir, deyir, bunlar kimdir işlədir? Bunlar balaca-balaca oğrular, moğrular filan da, belə cib girəcək. Orada bir düz deyir, sizin yanınızda biz çox balaca oğrular. İndi zondakılar balaca, xırdamırır. Yəni, nasıl? İcra başçıları qədər böyük oğruluq eləmədiyinə görə. Demişəm bir dəfə, olar bir siz bu aləmin... Oğru da, biz oğru tutmazım, mənlə yatırdım, nə uğramsa, nə də telefon, 600 manata. William Aziyev 2 milyon ilə mən ekrandan saydım. 1 milyon avro, 1 milyon dollar. İndi o oğrundan bu bir ola, yox, o eləyən kimi, eləyən kimi xəstəxana, filan, beş mikan, bu, nədə o, Eldar Həsanov 2 dəqiqədən bir özündən gedir, şov yaradılar, bu özündən getdi. Mən 40 dərəcədə 12 nəfər, bax, bir kvadrat yerdə bel-belə gəlmiş, Varanok deyilən o maşın. Heç bizim, mən də o maşını da bilirsiniz də, o dardı, o darlıq fobiyası olan insanlar. Məsələn, o dezlərinə deyil, insanlar prezidinə və Santiago'da özündən gedən də olur. Yəni, geç gör, birinin şəkli çıxır. Niyə qarış, bu elə qanunlar ancaq elə bu... Gərək böyük uğurlar üçün olsun. Yəni, belə olmamalı. Ədalətli cəmiyyət quraqdır, heç olmasa. Yəni, demirəm, tam ədalətli. Bizdə bir atalar söz var, deyil, bal tutan barmaq yalıyar. Mən demirəm, nazir olsun, gəlsin mənim kimi avtobusa, metroya filan, beş problemləri filan çəkməmək. Amma da nazirdir də, Firon deyil ki, düzdür, şah deyil, sultan deyil, sultan əmsi oğlu deyil. Hə? Yəni, adil məmur. Ölümlü insandır. Hə, məmursan da, yəni ki, bir az fərqləndə, daha sənin oğlun Rolls Royce da gəlsin, cəmatın balası da bütün gün sosial şəbəkələrdə valla mən meyllarıma filanlarına baxa bilmirəm. Yəni, özə çəkirlər xəstələrin şəkillərini, filanlarını, baxırsan qazilər, hələ də qazilər var ki, o gün qazi dedikdə, bir az efirə çıxdı, bir az gündəm oldu deyə töküldülər. Və indiyə qədər niyə tökülmürdün? Yazıq gözü bərələ qalmışdı ki, əyağımı düzəldin, uşağımı bir tişə çöyətdən. Amma burada da yenə, bax, çox maraqlı bir məqama gəldi. Burada da yenə, bax, fərqindəsiniz ki, həmin o paylaşımları da, deyək ki, sosial şəbəkələr, insanlar, fərdi insanlar, Kanal 13, yəni müstəqil olanlar. Deyək ki, dövlətə tabeliyində olan heç bir telekanalda bu qeydmədi. Kim öz qatığına tuş deyərik, yəni o pul oradan alır. Bu dəfə desə ki, bu var, gələn zəvə deyəcələsən ki, zəvə yaxşı danışmırdın, maaş, və salam getdi. O boyda apanı bir günə qıfıl vurmadılar ağzına. Şoka düşmüşdü, indi mən jurnalistik oxuyacağım. Yəni, illərlə sən media qurumu, yarat, milyonlar qoyub. Sonra bir sözə görə, sözə görə deyildi. O sonra açdı. Qruplar arası savaşa görə bir dənə bağladı. O pul heç kimin. Yəni, bu durumda söz azadlığından, demokrasiyadan, insan haqlarından. Yəni, biz insan, bunlar
iktidarın bəzi məmurlarının yanaşması belədir. Dövlətə, məsələyə, millətə olmaz belə. Hə, indi biraz cəhdlər var. Məsələn, islahatın biz indi bəzən deyirlər, indi bizim cavanlar deyir ki, polislər sərtdir zat deyirəm, rəhmətliyin ol, siz polislərin sərt vaxtını görməmisiniz. Və yaxud da ki, qanunsuzluqda. Hə, o gün mən baxıram bu feministi aparır şey, Daxili İşlər Nazirliyinin qabında tabut qoydu, əməlli tabut apardılar. Biz tabut sözün tısın deyəndə artıq evdən bizi aparırdılar. Yəni parça almağa gedəndə orada tuturlar. Yəni bu qədər yəni demirəm indi demokrat. Amma biraz baxırsan ki, var. Baxın və yaxud biz burada indi canlı danışırıq da yerimiz bəlli, yurdumuz bəlli. Burada neçənci Yasamal rayon, neçənci polis bölməsi. Gözü gəl, hə dağılışım. Oldu be dəfələrlə mən bizə demirəm Qarabağ komitəsinin iclasında danışmışam. Müharibə istəyirik. Qorad deyil məni çağırıbsa niyə müharibə istəyirsən? Demə sənə nə? Mən siyasətçiyəm. Yox, belə yəni o vəziyyətdə sonunda da müharibə oldu. Yəni o zaman müharibə olanda indi hamı deyir ki, müharibə. Baxın bir baxın müharibədən qabaq görün neçə partiya müharibə sözü işlədi. Müharibə sözü M-sını işlətməyə qorxanlar indi deyir ki, biz həmişə müharibə. Siz Avropanın qorxusundan M hərfi demirdiniz. Deyirdiniz ki, yox, Qarabağ məsələsinin müharibə həll yolu yoxdur. Bizim AK Parti var, həmişə mövqeyimiz olub ki, Qarabağ məsələsinin müharibədən başqa həll yolu yoxdur. Əgər müharibədən başqa həll yolu olsaydı, Kipr həll olunardı və yaxud da ki, Fələstin həll olunardı və yaxud digər. Görmüşsünüz dünyada haradasa müharibəsiz hansısa bir münaqişə həll olsun. Yoxdur elə bir şey, olmayacaq da. Dünya belə gəlib, belə gedir. Əvvəl Sapan idi, indi də S-300-lərdir. Məntiqsə eynidir. Yəni, o baxımdan da yenə deyirəm, biz xalq olaraq, millət olaraq hər şey yerində, əndazəni aşmadan. Məsələn, mən onu da tərəfdar deyirəm ki, yox, heç nə eləmirlər filan. Məsələn, şəhid ailələrinə yardımlar olunur, ev verilməsindən bağlı göstəriş var, indi evlər veriləcək. Sonra güman eləyirəm, ümid varam ki, qazilərə də ev verilsin. Ümid varam ki, sonra veteranlara da necə ola bilər? Biz Əfqanistan veteranlarına pul veririk. Əfqanistan bizim nə? O müsəlman, biz müsəlman. Biz görürsün, orada aparıb, orada vuruşduğuna görə hələ də pul veririk də biz. Azərbaycan. SSR-i verirdi, başa düşdük. SSR-i aparıb döyüşdürmüşdü də. Biz niyə veririk, niyə sahib çıxırıq? İndi onlara da sahib çıxırıq, onlar da yer gəlində evini, evdə daşdı, qumdu, betonu. Mən həmişə deyəcəm, bunu biraz şişirdirlər bizdə. Yəni, bu məsələlərdə düşünülmüş şəkildə ürəyini qoyaraq, canını qoyaraq, indi bilmirəm, indi bəzi məsələn, prezident çıxır deyir, məktub mənə çatmır. Yəni, əslində biz belə danışanda deyərdik ki, necə prezidentin xəbəri yox, kimlə anar, heç kimlə. Prezident çıxır deyir, mənə çatmır. Bizə yaxşı çatmırsan, şikayətdə. Biz də bu deyək, belə efirlərdən deyirik, təbii ki, mən fikir verirəm, zaman-zaman bizim və yaxud da digər siyasilərin dediyi məsələlərə birbaşa da olmasa dolayısıyla müdaxilələr olunur filan. Bax, zaten eşq olsun. Təbrik eləm, təşəkkür eləm iqtidara. Biz problemi deyək, onlar həll eləsin, xalq da onlara təşəkkür eləsin, biz də. Heç deməsinlər. Eynən. Yəni, bizim işimiz odur ki, biz o problemi qabardaq. Çünki mən, məsələn, bizə şikayətçilər gəlir ki, bəy, bu, deyirəm, bizim telefonum yoxdur ki, götürüm, zəngirim, tapışırım ki, filan kəsin, filan işini həll elə. Adama deyəsən, kimsə, heç bir hüququn yox. Hə, amma mən bunu qabardaram, şirdərəm, hakimiyyətin qabanda problem kimi qoyaram, hakimiyyət də ki, bu sussun deyə həll eləyər bəlkə də o məsələlər. Müxalifət zaten belə olmaq. İndi biz yenə deyirəm, bu islahat dediyimiz, diyalog dediyimiz, indi bəzilərində bizdə bir təzə bir şey də çıxıb, lağlağı bir cəmiyyət yaranıb. Hər şeyə lağlağı ilə, hər şeyə ironiya ilə, hər şeyə göyə indi bunlar kuldular. Sizin bu siyasi islahat demişkən, bir sıra müxalifət partiya rəhbərləri Ədalət Vəliyevlə görüşdü. Yəni, bu istəyərdim elə məhz partiyalardan, müxalifətçilikdən söz düşmüşkən, bu görüşlərin nəticəsi olaraq, çünki məhz müharibədən sonra hətta işğaldan azad olmuş ərazilərə səfərlər oldu, orada da yenə tənqid olundu ki, bu necə iqtidardır ki, deyir, avtobus müxalifət. Bəli, avtobus müxalifət. Sən demə, qanatda xasıymışıq özümüz, uçursa gedəsiymişik ora. Yəni, avtobusla gedərlər də, rəhmətliyin uşağı, nəyilə gedərlər? Yəni, birisi mən sizə bir şey, əslində burada, məsələn, Ədalət Vəliyevin adı xüsusi o qıcıq nöqtəsi kimi qəsdən qabardılır. Burada bir iqtidarın siyasi iradəsi var. Prezidentin özü, məsələn, biz indi bəzi partiya sədirlərində, mən deyirdim, diyalogdur, o deyirdi, yox, diyalogdur, axıda prezident çıxdı, dedi ki, biz müxalifədən diyalogdayıq. Ondan sonra o partiya sədiri dedi ki, özü deyir, diyalog, demək diyalog. İndi prezidentin özü nəsə islahat, diyalog
məsələsi qaldırıb və bu istiqamətdə tapşırıqlar verib. Bu işin də təşkilini tapşırıb işte, siyasi partiyalarla və qanunverici orqanla əlaqələr şöbəsi Ədalət Vəliyev. İndi o da prezidentin iradəsini belə də icra eləyir və yaxud da o siyasəti yürüdür. Nə dərəcə uğurludur bu? Valla uğurlu deyəndə ki, deyirsiniz necədir? Deyir, məndən sorsanız mən daha çox sürətli, ardıcıl daha çox islahatın və daha köklü islahatların tərəfdarıyam. Amma indi hakimiyyəti nöqteyi nəzərindən baxaq, o mən həmişə deyirəm, deyir, o məşrubatda bir səhnə var, deyir, aç qapını gələk səni öldürək. Deyir, gizlətmir, demir ki, işıq bulu yığanım, deyir, aç qapını gəlim səni öldürüm. Mən də deyirəm, bir dəqiqə açıram gəl məni öldür. İndi biz hakimiyyətdən o dərəcədə bəzən də bu bəziləri ki, yox, sən düş gəlim oturum. Hansı iqtidar onu eləyər? Hansı iqtidar öz müxalifətinin ondan güclü olmağını istəyər? Hə, iqtidar müxalifətin güclü olmağında maraqlı olmalıdır. Niyə? Dövlətçilik baxımından. Müxalifət hər bir dövlətin immunitetidir. Necə ki, indi bizə peyvənd deyirlər, daxili immunitetimiz olsun. Bizdə sağlam, yerli və milli kökü özündən olan, buradan, yəni Avropadan, Rusiyadan, İrandan, Turandan filandan maliyyələşməyən, öz xəttini, yanlış doğru xəttini buradan mənbələnən, xalqdan alan partiyalar güclənməlidir ki, sabah bir barmaq işarəsindən meydanlarda miting olmasın, bir barmaq işarəsindən şüarlar səsləndirilməsin, bir barmaq işarəsindən piketlər olmasın, kənardan barmaq. Jirinovski nə deyir? Biz deyir, İlham Əliyev Amerika istədiyi an onu oradan yıxar. Və yaxud da əsəbləşir deyir, biz özümüz istədiyimiz. Nə, bax, Amerika nə ilə yıxar iqtidarı, Jirinovski nə ilə yıxar? Daxildəki 5-ci kolonla, hakimiyyət də daxildəki 5-ci kolonların əlini qolunu kəsmək üçün yerli və milli strukturların formalaşmasına media da ora daxildir. Media da eynidir. Medianın, partiyaların, qeyri-hökumət təşkilatlarının formalaşmasına maraqlı olmalıdır. Çünki bu strukturlar dövlətin daxili immunitetidir. Amma bu deyil partiyalar eləyib ya, heç nə? Partiyalar İndi hələ təzə-təzə biraz ofislər, qeydiyyat məsələsində problem yaratmırlar, regionlarda üzvlər gəlir, onlara icra başçısı, sahə müvəkkili, polis filan söz demir, yavaş-yavaş partiyalar formalaşır və bunu da özünü göstərir, hə? Məsələn 44 günlük müharibədə nə qədər təxribatın olmamasının səbəbi bütün partiyaların iqtidarla bir yerdə olmasındaydı, yanaşı olmasındaydı. Amma xatırlayırsınız, bir milyarderlər ittifaqı yaranmışdı Rusiyada, xatırlayırsınız, Milli Şura Azadda yaratdı, yaradanlardan bir də mən idim. Səs verənlərdən də. Sonuç nə idi? Putin gəldi İlham Əliyevlə, razılaşdı, proyekt öldü. Demək, sən demə, biz 5-ci kolonuymuşuq, xəbərimiz yox imiş. Ya, indi mənim... İstədiyi, demək ki, hakimiyyətə də istədiyi... Hakimiyyət də, niyə İlham Əliyev Putinlə razılaşdı? Özümüzlə razılaşardı da, biz də onu təqrib edirik ki, biz, çünki Putinin burada əli qolu çox idi, İlham Əliyev də gördü ki, burada ona qarşı, məsəl üçün, aksiyalar, müxalifət, əyaqlanma təşkil edə bilir, getdi onunla, sahibinlə razılaşır. İndi biz də deyirik ki, o yerli müxalifət olsun da, danışanda da mənlə otursun, o biri partiya Azərbaycanla özümüz dil tapalı. Yoxsa ATƏT gəlsin, bizə diyaloq, xatırlayırsınız da, ATƏT-in təşkilatçılığı ilə iqtidar müxalifət diyaloq. Bəli, yəni o da bir dönəm... Külməli deyildi sizcə. Niyə biz konfliktli tərəfləri? Öz içimizdə yəni. Hə də biz konfliktli, ATƏT həm Ter Petrasyanla, tam Elçi bəyin, Köçəriyanla Heydər Əliyevin görüşünü təşkil edirdi. Həm də müxalifət deyikdən, biraz belə vəhşi görsənmi? İndi bax, yenə münasibətlərin həmin vəhşi səviyyədə qalmağında maraqlı olanlar var. İqtidarda da, müxalifətdə də. İqtidarda maraqlı olanlar dediyiniz kimi, xatırlayırsınız ki, biz bir vaxtlar deyirdik ki, məhz bu 5-ci kolon, müxalifətin bu qədər repressiyaya uğraması, hamısı Ramiz Mehdiyev, Əli Həsənov və s.lər. Yəni artıq 2 ildən çoxdur deyək ki, Ramiz Mehdiyev uzaqlaşdırılıbdır. Amma yenə də necə deyərlər, şeytanın barmağı hələ də... Bəli, bəli, hər orqan. Bax, bu İslahatlar o zaman nə kimi islahatdır ki, əgər hələ də Ramiz Mehdiyev faktoru var? Biz Vəfəxan, bu məsələdə mən iqtidar gələr özünü müdafiə eləyəm, amma görsənən odur ki, o qədər bunlar dövlətin canına yeriyiblər ki, Nəcməddin Sadıqovu necə çıxartdınız? Nəcməddin Sadıqovun Rusiyanın adamın olduğunu bilməyən bir adam var idi Azərbaycanda. Amma biz Nəcməddin Sadıqovun qərargah rəisi olduğu bir ordu ilə müharibəyə başladıq, düzdür? Yəni, bunu mən bilirəmsə, İlham Əliyev bilmirdi ki, bu Nəcməddin Sadıqov. Demək ki, deyir, atan acından öldü, deyir, var idi yemədi. İndi, yəni,
o kadar yeriblər ordunun içinə, dövlətin içinə, strukturun qaşıma. Günah təbii ki, iqtidarındır. Prezidentin niyə? Çünki zamanında bunlara o kadar imkan verib ki, bunlar yeriblər. O xərçən xəstəliyi kimi bütün orqanlara metastaz verib. İndi bunu bir-bir yığırlar, bir-bir təmizləyirlər. Onun xalası oğlu, əmisi oğlu, qohum əqraba. Baxın, hamısı qohum əqrabadır. Quda, filan, baldız, qayın, kürəkən, yezinə. Hamısı qohum əqrabadır. İndi Ramiz Mehdiyev çıxıb bir qardaşı gömdüyü. Dəniz gömrüyündə rəhbərdir, bir qudası oradadır. Bir İndi Ramiz Bey nə tər çıxıb? Əgər bu polisə qədər, orduya qədər bunun qovma əqrabası varsa, generallar filan nə bir, nə tər çıxıb? Bir çıxmaq elə odur ki, vəzifədə. Yəni, bunu da təmizləməklə, amma hələ də güclüdürlər onlar daxildə. Hələ də güclüdürlər. Represiya filan dediyimiz də o xəttin davamıdır. Ki, onlar sübut eləməyə çalışır ki, yox, bu xətt düzdür. İndi mən demirəm, özləri öz işlərini həll edəsə, amma təəssüf odur ki, deyir, fillər oynayanda adi insanlar ayaq altında əzilir. Biz indi bu hakimiyyət daxili qruplar savaşır, altında xalq qalır. Yəni, hər zaman kimi deyir, çanaq xalqın başında çatdı. Biz ona görə, yəni, bu məsələ bu qədər belə... Məsələn, mən islahatın tərəfdarıyam, islahatın yanındayım. Və əgər bilsəm ki, hakimiyyət daxilində bilirəm ki, bəzi qüvvələr, məsələn, islahatın əleyhindədir, mən onlara qarşı çıxıram. Niyə? Qoy islahat eləsin də. Zaten bəzə belə. Ay yox, İlham Əliyev dursun, biz gələk oturaq. Ay nə İlham Əliyev durub sənə yerini verəndi? Nə də sən İlham Əliyevin yerində otursan idarə edə biləncəm. Partiya idarə edəmirsən. Beş adamı bir yerdə saxlayamırsan. Sən dövlətinə də idarə edəcəksən. Düzdür, yəni bir anlıq fikirləşin. Şəxsən məsələn bu gün mənə gəldi sələ ki, Tural hakimiyyət sizə verir, deyərəm bir iki ay vaxt ver kadramı yer. Çünki bu məsuliyyətdir. Amma bunun özünün olmamağı da, baxın, yapın özündə belə kadr problemi var. Baxın, mən onu demək istəyirdim ki, bir Mikail Cabarov 12 vəzifəsi var. Niyə? Orada bura qoydular. Niyə? Yenə də iqtidarın kadr siyasəti baxın, düzgün. Partiyaların belini qırandan sonra müxalifət partiyaların avtomatik olaraq müxalifət partiyanın rəqibi YAP idi. YAP da işləmədi. YAP qaldı Tağı Əhmədovların, Hüseyin Bala Mirərəmovların, Məlahət Hüseynovların, Siyavuşların ümidinə. Düzdür? Yəni, bunlar nə qadr yetişdirəcək? Kim yetişir? Özü nə bilir ki, kim yetişdirsin? Yəni, partiyalar siyasi məktəbdir. Düzü partiyalar nazir yetişdirər, partiyalar prezident yetişdirər, yəni, deputat yetişdirər. Yəni, xalq hərəkətlər, bunların hamısı yetişdirilir. Eynən, baxın, siz baxın, müxalifətdə dünənə sıra günə qədər, indi mənim kimi bir-iki adam çıxanına qədər, müxalifətdə, siyasətdə, iqtidarda da müxalifətdə də 89-cu ilin adamları idi. Bilən yeni adam, Əli Həsənov 89 görməmişdi. Və yaxud da Ramiz Mehdiyev görməmişdi. Hamısı müxalifətdə də eyni. Deyin ki, yox, bəy, o filan müxalifətçi var, o meydandan çıxmıyor. Nətər ol, bu xalq o qədər xədim. Hətta gələnlərin əksəriyyəti ilə müxalifət o dönəmdə. Amibdən keçib çox, mən ərləyində Amibin Arzuxanbədən deyirəm, qədər bu hakimiyyətin kadr bankını siz doldurmuşsunuz. Yəni ki, biz bu artıq sistemin o, bir söz var idi, Sovetin, zastoy, yəni dalanmaq, durğunluq, elə bilin ki, o turbanın ağzı dolub, o sulluq vurur, o ilənir artıq. Yəni ki, yeni iş nə yoxdur, nə iqtidarda, nə müxalifətdə. Bir nazir 30 il necə qala bilər, 25 il, 27 il, nə bilim, ən azı, ən də mən heç işləyəmədim deyən nazir 13 il işləyir. Belə şey olar. Yəni, nə bu xalq bir nazir yetişdirəmdir, o dediyim o sistemin məsələsiydi. Lazımdır bizə, belə gəlmir, belə də geçsin. Belə gəlir, amma belə getmir. Bəlkə bunun problemi məhz yaxşı, daha doğrusu asan idarə olunmaqdadır. Misal üçün, deyək ki, həmin o neçə ili nazir ilə artıq öyrənilmiş, bilir ki, bu adamın xasiyyəti halı nədir, onu idarə etmək asandır. Misal üçün deyək ki, Tural Abbasını hakimiyyət kadr olaraq gətirib ixtisas üzrə... İqtidar, baxın, bəs... Misal üçün deyirəm. Problem ondadır da, bax. İdarə olunmayan kəsləri iqtidar istəmir. Tamam, baxın, eynən. İdarə olunmayan yox, ona deyirlər, rahat partnör da, belə deyək, rəqib. Yəni, loru dildə deyək, izləyicilərimiz... Onun həssasiyyətini bilir, onun qorxularını bilir, kasetləri var. Məsəl üçün deyək, indi o vaxt kaset idi, indi fləşqalar filanlar var. Kasetləri var, cavanlığını bilir, oturublar rumka-rumkaya vurublar, filan eləyiblər, alış-veriş eləyiblər. Yəni, o bunu bilir, cikini-bikini, bu bunu cikini-bikini. Niyə dəyişsinlər, niyə dəyişməlidir? İşləyirik, dələlə. Ramiz Mehdiyev gedəndən sonra Azərbaycan müxalifətində baxın, dəyişiklər, dəngələr dəyişib. 30 ildir müxalifətdə biz ihtiyənlər yoxdur indi. Var, mən qərəzliyəm, partiya sədriyəm də, deyirəm ki, oğlan batır. Siz bir obyektiv jurnalistik. Niyə Ramiz Mehdiyev gedəndən sonra mənəm, biz, əcdaha partiyalar, harada da əcdaha, kərtənkələyə dönüblər. Niyə? Daha da yaxşı da, indi suyun qabağını kəsən Ramiz Mehdiyev əcdaha gedib, siz daha da duruşa gəlməliydiniz. Düzdür?
Demek ki bir bağlılık var da, hə? Yani bu bağlı, ama bu bağlılığı da bir növü, bax elə, mən misal çəkim, Əli Kərimlinin bildiyimiz qədərli bu yaxınlarda yaxın çevresinden olan bir nəfəri 15-20 müddətinə bəli mühafizəçi. Səhv siyasətdir. Səhv siyasətdir. Yani niyə? Bir növü deyək ki, əgər deyək ki, mən hakimiyyətdə bu təklifi verən adamın, buradan rəsmi deyək, hakimiyyətdə siyasi rəqibləri prokurorluğa çağırmaq, onlara 15 il iş vermək, 5 il iş vermək, iliştirmək, tutmaq təklifini verən adamın bu iqtidara xəyanət elədiyini iddia edir. Məsələn, Tofiq Yaqublun timsalında burama bir cinayət işi açdı. Niyə, bax, niyə, əzim, niyə? Xatırlayırsınız Mehman Hüseynovun 3 ilində? Mehman, qardaş, bax, gedib deyirlər ki, məsəl üçün, tutulmalıdır filan, kimsə deyir də, orada indi prezident işi gücü kitabı otursun ki, vəfəqamı tutsun, turalı tutsun, kimsə gətirib məruzə eləyir də. Məruzə eləyən gəlib nə deyib? Mehman çıxsa inqilab olacaq. Çıxdı da Mehman, inqilab oldu. Bir ara xatırlayırsınız İlqar Məmmədov. Ay qar çıxsa nə danışırsınız? Seyri çubuğundan çıxdı da. Yəni bu tutulma çıxış yeri deyil. İndi siz o mühafizəçiyə də, Əhməddin dadı. 10-15 il verməklə hakimiyyətin nəyini qoruyursan? Əksinə hakimiyyətə problem yaradırsan, əksinə Avropada təzyiq olunursa və biz Qarabağ deyəndə ərazi bütövlüyümüzdə ermənilər deyəcək ki, bunlar diktatorlar, daxildə represiya edirlər. Niyə? Bax, Əhməddin nəyə eləyəcəksən, ay iqtidar? Düzdür? Və yaxud da eləyəcəksə, sən gör nə gündəsən ki, Tural səni yıxa bilir. Özüvə bax da, problem məndə deyil, hə? Deyirsən, özünü əyri görürsən, güzgünü qırma da. İndi, əgər səni Turallar, Əhməddinlər, Vəfa xanımlar yıxa biləcəksə, demək sən özündə nə isə düzəltmək. Yəni, bu yanlış siyasətdir və sabataşçılardır. Baxın, mən deyirəm, iqtidardan nə qədər istəyir tutsunlar. Hamısı rüşvət xor, korrupsiyonir. Hamısı bir mənalı olur. Mədəniyyət Nazirinin papka daşıyan mavilini tutublar, gətirir 9 milyon qayta. Papka daşıyor 3 milyonu yüz üstü. Bəli, hətta məhkəmə prosesində bu, də deyib ki, mən Əbil Fəqarayevin. Milyon nə adə olur? Yaxşı, bu yetim neyini bu Əhməddin? Güya ki, bu terror neyini? Bu Avropadan kimsə 5 manat gündə bu da gətirib verir. Ah, terror maliyyəni. Yəni, bilirsiniz, istənilən şey, istənilən rəngi vermək olar, maddəni də qoymaq olar, filan eləmək olar. Amma niyə, nəyə? Bax, əksinə, indi orada hepsi olunacaq, siz də deyirsiniz, Tura bəy, hanı islah? Düzdür. Mən də gedəcəm o islahatı. Ona görə sual verir. Eynən, mən də gedəcəm o hakimiyyətini, biz islahat eləyəcəyik, dəyişəcəyik, demokratikləşəcəyik deyən adamların deyəcəm, hanı islahat? Niyə? Bir dənə Əhməddin həbs olunur. Niyə həbs olunmalıdır? Mən əksinə təklif eləyirəm ki, baxın, demirik zəfər gününə yaxınlaşırıq, hər şəhidimizə 3 nəfər olmaqla əf fərmanı verilsin. 3000, 3-ü də 3-ə vuran 9000, 9000 adamı əf elə. Ham siyasi məhbuslarda salınan için ne olar, pis olar bəyən Vəfa xanım. Yani yüngüllük olar, 9000 ailə sevinə, 9000 ailə o şəhidlərin ruhuna bir də doğu xuyar, o 9000 məhbus çıxar hərəsi 3 qərənfil aparar, şəhidlər xiyabanına qoyar. Dövlət hər məhbusa ay ərzində xərclədiyi o maliyyədən azad olar. Düzdür, göy mən sizə onlarla, minlərlə CSM məhzində adam göstərirəm ki, onlar inzibati xəta səviyyəsində cinayətdir. Məsələn, oğruyub 300 manatlıq telefon tutub 3 il iş verir. Bunu 300 manatlıq telefon oğruyub, 300 manatını al, qayt telefonunu oğradığına, 300 manatlıq dövlətə vergisini ödəsin, cərməsini ödəsin, bir dənə də şilləsin, vur, geçsin. Sən bunu niyə 5 il dövlətin belinə və yaxud da ki... Artıq xərçdir. Ömürlüklər var, məsələn, Elçin Əmraslanov var, partizanlar, Qarabağ partizanlar var, bunlar çox həssas, bir Qarabağ partizanlar var, bıraxmaq lazım, 18 ildir, 18 il. Ya bu adam çıxıb nə eləyəcək? Breivikə neçə il verdilər? Breivik 63 nəfər öldürür, Norveçdə 12 il verdilər, nə verdilər? Orada internetə filan çıxışı da var. Bu 18 il, nə eləyib ki bu 18 ildir? Hə, dövlət çevrinə çəkdi də cəzasında. Artıq odanda... Ən azından Qobustan məhkəməsində ağır şəraitdə yaşatmaqla o insanı, yəni bu iqtidarın əlinə nə keçir, bax, məsələ burdadır. Bizim ən gənc şəhidlərimizin 19 yaşı var idi. Bunlar 19 il orada oturub. Bir şəhidin bütün ömrü qədər bu cəza çəkib. Bir şans edir. Dövlət onda mabı olur da. Deyir ki, səhv elədim bura. İndi bizim bir uşağımız, evladımız bir səhv eləyəndə tutub əlini kəsirik. Ya da tutub pəncərdən atırıq. Bir də uzaq başı töhmət edirsən, gedir. Yəni, bu... Bir insanın ömründən 18-i alıb onu... Alıb deyəndə deməyək, alıb. Tam o cinayət edib, bu da caza verir. Amma alındı da, 18 il alınıb da. Yəni, bunun davamını gətirmək nə qədər başucalığı gətirir? Tam, mən onun tərəfdarıyam. Hər şəhidin,
adına 3 nəfəri prezident öz adından əff eləsin. Heç biz demir, bizlik diyor, biz imza atmırıq prezident. Çıxanlar bir təşəkkür eləsin prezidentə. Vallahi səmimi deyirəm. Yəni görün nə qədər gərginlik yazalar, cəmiyyətdə gərginlik yazalar, bir milli barışıq olar, qələbə ili olduğu bilinər, hə? Bu qələbəmizin, zəfərimizin xatirinə. Yəni illərdir o siyahda adı hallanan artıq o siyahdan çıxar. Və illərdir siyahda adı hallanıb Azərbaycana, Avropada yük olan, problem olan, bəli, eyni bax bir kulasiya mövzusu olan yükdən azad olarsan da qardaş. Bax mən oturmuşdum, mən tutub 3-2 il 6 ay iş veriblər. 15 ay gedib mən oturmuşam. İçeride. Niye ben o hemen 15 ay çölde olsaydım niye niyeceydim size? Ya çevriliş eleyeceydim. Yani bak bu elave gerginlik, düşmançılığı hissi yaradı. Gerginlik yaradı. Bu o atılmak istenilen müsbət adımları da kölge altına koyuyor. İndi bütün bu meseleler indi biz başlarda şehitlerden geldi siyasi silahlara kadar. Ama bunlar birbirinden üzülü şekilde bağlıdır. Başka yolu yoktu bunun. Yani ben teklifim dövlət xalqınla barışmalıdır. Xalqınla, ha, müxalifətlə filan yox. Xalqınla barışmalıdır. Xalqa, məsəl üçün, İlham Əliyev 44 günü müharibədə xalqa müraciət edirdi. Hə, birbaşa. Yəni o deyirdi, bizə olsa təyyarələr qalxacaq, xalq filan, xalq da yanında dururdu. Görürsün, xalqa müraciət olunanda xalq onun yanında dəstəkləyir o məsələ. Xalqa müraciət eləsinlər. Pul yoxsa desinlər ki, pul yoxdur. Eləyə bilmirlərsə vaxt istəsinlər. Düzü desinlər ki, bizə xahiş eləyir. Məsələn, qazilər, 3 il bizə vaxt verin. Sizin bütün sosial problemlərinizi həll eləyir. İndi müharibədən çıxış. Amma ən azından bunu eşitsin, müraciət edin. Eyni, amma görməzlikdən gəlmək olmaz. Baxın, ən pis şey laqeydlik, biganəlikdir. İndi dövlətin də elədiyi bəzi məsələlər də odur. Düz deyin, indi biz de hansı dövlət müəssisəsində deyirik, deyir, bəy, elə məsələ olanda, elə problem olanda bizə birbaşa deyin filan, sən də deyənmirsən, nə qədər deyəcəksən? Bu kütləvi halalı, kütləvi şəkildədir. Sən... Yəni, 3000, misal üçün, 2-ci Qarabağ müharibəsi, 44 günü vətən müharibəsində şəhid olan 3000-ə yaxın şəhid ailəsi var. Bəli. Yəni, bunun deyək ki, 10%-unun mənzil problemi, şəhidliyə görə aldığı müavinət və s.lər. Az öncə biz verilişdən öncə də müzakirə elədik ki, bəzi ailələrdə məhz bu ödənən müavinətlərə görə problemlər yaşandı. Yəni bu da heç də bizə xoş olmayan, xas olmayan şeydir. Olur da mesela ailədə gəlin qalıb, indi qaynata qaynana qalıb, indi ola bilər də sözlərini şəhidimiz arada düzəldirmiş aranı, bir tərəf anası atası, bir tərəf yoldaş, indi yoxdur. İndi dövlət nə deməli? Deməli ya ataya, anaya verəcəm, ya gəlinə belə olmaz, ya da bölün. Ya böləndə nə qalır orada? Rəhmətliyin olur. Yəni individual yanaşda. Yox, hamıya adam başı 10 min. Niyə? Bəlkə birinin daha çox ehtiyacı var. Bəlkə birinin heç ehtiyacı yox. Məsələn, şəhid ailələrimiz oldu, götürmədilər. Kasıb ailə idi, evin tək oğlu idi, şəhid oldu. Dedi 10 mini mən neyləyəcəm? İstəmirəm. Apardı, verdi fonda. Düzdür? Yəni dövlət də fərd olaraq, biz ştrif kod olaraq yox, marketlərdə olur, cik-cik-cik vurular, şəhid, qazi-qazi yox, fərd olaraq, filankəs o filankəs, filankəsli filankəs, şəhid, ailə, problem, və yaxud da misal ev verirlər də indi şəhid ailələrinə, apaq xoca səndə, aqqədəş bu adam ömür boyu yaşayıb mərkəzdə, məsələn, sən bunu nə xoca səndə, və yaxud da ki, adam ömür boyu qulluq edib Gəncədə, yaşayıb Gəncədə, qeydiyyatı Ağdamadı. İndi şəhid olub yoldaşına deyilək ki, sən Ağdamda ev verəcək. Deyil, qardaş, mənim yoldaşımın məzarı belə Gəncədədir də, şəhidin məzarı belə Gəncədə verir də. Və yaxud da Bakıda qulluq edib, xidmət edib, şəhid olub, burada uşaqlar məktəbə gedir, artıq böyük-böyük uşaqlardır. Deyilək, sizin yoldaşınızın qeydiyyatı, məsəl üçün deyək də, yevlaxdı ev verəcək. Bu yevlax görməyib, bu qadın, bu gəlin. Yəni bu məsələlərdə biraz ya burada da yenə biz hər zaman çevik, olur ki, çevik olmaq çeviklikdən də ziyadə yenə gəlir, düşür birbaşa icra hakimiyyətlərinin. İnsan faktoru, yəni məmur faktoru, təbii, təbii. Yəni bu məmuru da biz hər zaman deyirik ki, bu icra başçılarının da Tural bəy təyin eləmir, Vəfa Fərəcova təyin eləmir. Bunu da təyin eləyən İlham Əliyevdir. Yəni ya biz onu demişik, bax biz hər dəfə deyirik, müsbət bir şey olanda. Bax məsələn, indi mən baxdım. Məsələn, bundan qabaq da prezidentin xalqa müraciətləri olurdu. Orada nə yazılırdı? Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin xalqa müraciəti və ya da müharibə ilə bağlı olanda Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyevin xalqa müraciəti. İndi nə yazılır? Müzəffər Ali Başkomandan. Çünki bunun
zəfərdə payı var, haqqı var. Çünki indi biz istədi istəmədi. Nə deyir Sultan Qanuni Süleyman filan yerdən filan yerə qədər tutdu filan. Yəni bunu inkar etsək ki, bu reallıqdır. Yəni bu rəhbər olub deyə müzəffərliyə onun da adiyyatı var. Təbii ki, birbaşa məsələ qələbənin başında durub, o siyasi yükü götürüb, məsuliyyəti götürüb filan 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 öz yerində. Görürsünüz müsbəti ona yazılır. Sabah kitab yazanda lap mən qərəzliyəm tam prezidentə qarşı. Sabah kitab yazanda Şuşanı alan prezident kim yazacağım? Yazmayın özüm almışdım ya Vəfa xanım. İlham Əliyev də. Yəni deyirik də və biz təşəkkür elədik partiyalar olaraq Şuşanın alınanı, təbrik elədik Şuşanın günü səhərsini partiyalar. Və ya biz tarix kitabına yazacaq ki, İlham Əliyevin hakimiyyəti eynən, dönəmində. Eynən, yəni bunu inkar olunmaz. Bu onun müsbətləridir. Niyə? Ha, prezident sən müsbətdir. Yəni bunu biz istəsək, necə, istəməsək də bu eynən, necə müsbət ona gedir, elə də negatif ona təbii gedir. Elə də Hüseyin Balanın əli diş durmayanda deyirik ki, yapdı. Və ya Ramiz Döyüşü. Və ya da məsəl üçün hər şey oradan tipik əxlaqsızlıqdan tutun rüşvətə qədər. Ramin bax, eynən, eynən. Bax, bunu da iqtidar artıq normal qəbul eləməlidir. Necə ki, biz nəyin tərəfdarıq? Müxalifət necə olmalıdır? Ağa ağ, qaraya qara, düzü düz, əyrini əyri deməliyik. Yoxsa müxalifətdə hər şey qara, iqtidar da hər şey ağ deyəndə, onda ATƏT bizə dialoq təşkil edəcək. Amma biz deyəndə ki, yox, qardaş, bax, bu işi görmüsən, çox sağ ol, Allah var eləsin. Amma burada da çox problem sağ, var. Amma burada problem var, buna görə də görə indi dalaşaq. Yəni bu belə olma. Onda dövlət, cəmiyyət, xalq formalaşacaq, ayağa qalxacaq. Yoxsa elə hər şey yaxşıdır. Məsələn ASTV-yə baxırsan, debata gəlməyən deputatlar orada, bəli, müzəffər filan deyirlər. Olma elə deyil əzizim, elə deyil. Orada qaziyə çağırırlar, oturtmamışdan qabaq ki, biz sizə bu yöndə zəfər filan problemlərdir. Qazinin bazen geyimi yox, keçimi yox, filan yox. O deyir, hə, təşəkkür eləm. Nə ilə nə desin? Ya, amma o nə yarayır? Problemləri gizlətməklə problem həll olunmur. Problemləri xəlçənin altına doldurmaq. Qələbəmizə, zəfərimizə kölgə biz, salma. Bak, görs, yəni, ona görə, ona görə Vəfa xanım, məsələn, biz AK Parti olaraq nədir? Qardaş, bu müsbətidir, bu qələbədir, bu filandır. Çox sağ ol, minnətdarıq, müzəffər. Ali Baş Komandan, Şuşa Fatih, nə deyirsən de, Allah razı olsun, təşəkkür də gətir imzalayaq, təşəkkür də eləyək. Hə? Amma tənqid də, sən də zəhmət çək, onda bizim tənqidə qəbul. Necə ki, təşəkkürü, Molla Nəsrəddin söhbəti var, deyir, qazan doğdu, bir dənə qazan verir. Sonra, öləndə alan deyir, qazan öldü, qazan ölə, deyir, doğanda doğur, öləndə ölmür. İndi o məsələ olmaz. İndi iqtidarı tərifləyəndə, olursan yaxşı müxalifət. Tərifli yeri varsa, yəni ki, indi var. İslahatlar filan, yəni partiya olaraq, biz partiya olaraq Əli Həsənovun rəhbəri dönəmində Vahid Azərbaycan partiyası adını AK Parti adına dəyişmək üçün 4 il oturub gözləmişik. Deyir, qardaş, sənə nə dəxli var? Mən indi uşağımın adını tank qoyuram. Partiya qeydiyyatlı da hə. Quruntay keçib hə. İndi adımızı kosmos qoyuruq. Yəni niyə sünə əngəllərdir də problem yaradaq. Başları özlərini bir gün içində həll olundu. Dedi, qardaş, AK Partiyasını qoy AK Partiya. Hə, problem yox. Güya ki, biz AK Partiyaya qoyan kimi hakimiyyətə gəldik. Addan asılısa siz də qoyun. Ad deyil də məsələ. İndi bax, bu məsələləri həlli və yaxud da ki, medianın artıq nisbətən, indi siz də media işçisiniz də. Biz öz üzərimizdə o islahatı görmürük. Yox, çünki nisbətən baxın. Məsələn, məni nəinki televiziyaya, televiziyanın radiosuna buraxmırdılar. İndi bax, o küçün və mən indi bir kanalın adını çəkmirəm, dəvət edib, biz belə canlı telefonla qoşulmuşam. Mən indi o özünü senzura vardı, bizim başımızda qalıb, bax, onu da desəm kəsəcəklər canlı da bir də. Çab, görəm yox, jurnalist, de, görək bu niyə belə, dedim, buna görə belədir, buna görə. Yəni, indi bu məsələ. Özünüzə də qəribə gəlib ki, yox, yəni. Təbii ki, da, indi dünənə qədər, məsəl üçün, indi bir, başqa bir YouTube kanalı var, birbaşa hakimiyyətindir. Gedir yora, deyirəm ki, bəy, indi siz də burada söyləyiz adda, deyir, bəy, nədən istəyirsən danış? Deyirəm, qardaş, sizə haradan düşün, mən olub da dəfələrlə çağırıblar məni, baxın, 45 dəqiqə verir, çəkilib, bir dəqiqəsi də getmir. Dedim, orada bir dəqiqə də tapmadınız verməkdir, yox. Amma indi gedib otursan, deyir, nədən sizdən danış? Kim nə yazır? Yəni, bəzi məsələlər var ki, hə, yenə təzyiqlər var, yenə həbslər var, yenə, o bilirsiniz, daxildəki qrupların baskı, kimin gücü çox oldu, o şey. Biz bilmirik daxildə kim kimdən çəkişir, amma kanal onu
Əli Həsənovun dönəmində. Yox, Kanal 13 yenilərin də dönəmində. Yox, mən sən Kanal 13 Azərbaycanın ilk YouTube televiziyasıdır. İlk dəfə Azərbaycan internet televiziyasıdır və alternativ media sahəsində ilk kanallardan, qaranquşlardandır. Yəni ANES monopoliyasından bizi xilas edənlərdəndir. Yəni o xatırız bütün sosial problemlər ANES-ə qarşı rəhbərlər ilə birləşmiş. Onun da bir sürü problemi. İndi bu Kanal 13 var və bu bir tarixi var, keçmişi var və mən düşünürəm ki, dövlət bu kanallarla danışmalıdır, subsidiya almalıdır. Çünki Azərbaycanda reklam bazarı yoxdur, gəlir yoxdur və siz buradan işıq pulunu filan bir mükəmmə ödəmək üçün hardansa gəlir olmalıdır. Ya dövlət onu sizə təmin eləməlidir, ya da siz Sorosa filanə çıxmalısınız. Sorosda 3 dənə şey deyəcək öz xeyrinizə deyə, birini mənim xeyrimə. Düzdür, kim kimə? Kim deyir, toyun pulunu verirsə, musiqini də o sifariş edir. Bu dünyada qayda belədir. Tək, yəni Əl-Cəzirədə belədir, CNN-də, BBC-də belə. Ona görə dövlət gərək... Maliyyə ayran kəsin, dövlət gərək belə kanalları çağırsın, danışsın. Uzaqbaşı ümumi qəbul olmuş, diskussiya ilə birgə belə deyək, müzakirələrlə qəbul olmuş belə deyək, oyun qaydalarını müəyyən eləsin. Bax, demək, siz uymursunuzsa, demək ki, onlar öz oyun qaydalarından isə dəyişməlidir də, bu konsensusla. Yoxsa elə mən hər dediyimi eləyəcəksən, onu da siz də deyəcəm, yox, sən mən dedik. Konsensus olmalıdır. Birində siz güzəşdə, birində keçid mərhələsində, keçid dönəminə görə. Və mən ümumiyyətlə, məsəl üçün, sizin kanalı olsun, Reaksiya TV olsun, TV Müsavat olsun, Laf TV olsun, Xural olsun. Bunlar, yəni, kifayət qədər medianın alternativləşməsi, belə deyək, medianın demokratikləşməsi, obyektivləşməsində rolları, çəkiləri olan strukturlardır. Amma yenə də nədənsə biz adını çəkdiyimiz, yəni təbii ki, onlarda çalışan da hamısı həmkarımızdır. Bəli, yəni Yox, ayrı seçkilik varsa, yəni, mən çəxsən, partiya olayım. İndi mən bilirsiniz o detalları bilmirəm. Yox, nə üçün deyirəm? Bilmirəm. Verilişimizin, yəni sizin də qeyd elədiyiniz kimi, anım gün olaraq biz siyasi məsələdir, Laçın koridoru və digər məsələlərə biz toxunmadıq. Nə üçün? Çünki bugün məhz anım gününün olaraq şəhid ailələridir, qazilərimizdir, yəni mövcud problemdir. Yəni biz siyasi məsələləri təşəkkür edirik ki, hər zaman Kanal 13 dəvətini qəbul edib gəlirsiniz, açıqlamalar da verirsiniz. Amma bugünə özəl məhz istədik ki, bu məsələyə toxunaq. Çünki bu çox vacib məsələdir. Yəni az öncə dediyiniz kimi, xalq öz borcunu yetirdiyində dövlət xalqın qarşısında borcunu yetirməlidir, bəli. Baxın, amma burada da yenə üzr istəyirəm, sözü kəsdim. Biz Kanal 13 olaraq 44 günlük vətən müharibəsində, yəni az imkanlarımızla məhdud imkanlarımızla öz hesabımıza yerlərdə çalışan stringerlərimizlə bərabər biz ən ağır cəhbə bölgəsində öz gücümüzlə bizim müxbirlərimiz, nə bilim, bildiyi yollarla gedib oradan çəkiliş elədi. Bərdəyə məhz erməni silahlı qüvvələrinin, yəni raketi düşəndə oradan birbaşa canlı yayıma çıxdıq. Yəni biz vətən müharibəsində statistikanda çıxdıq. Belə deyək, milli mövqeyin müdafiə edən media quruluşlarından biri olur. Təbii ki, az öncə nə dedik? Yəni hakimiyyət dəyişəndir, amma... Biz onu dedik, baxın, mən nə dedim? Dedim, partiyalar, medialar və QT-lər dövlətin daxili ümumitetidir. Xatırlayırsınızsa, məsələn, İlham Əliyevin bu müharibə dönəmindəki uğurlarından biri də verdiyi müsahibələr idi. Amma müsahibələrin 80%-i bizim əleyhimizə olanlar idi və İlham Əliyev məsələn fake xəbərlər haqqında bir məruzə deyilədi, fake xəbərdir, fake filan. Yaxşı, bu fake xəbər sənin cəmiyyət, ordunun psixoloji vəziyyətini pozur, sənin məğlubiyyətə. Bəs o fake xəbərlə kim mübarizə aparmalıdır? Yerli və milli kanalların. Düzdür, sənin xalqın yerli və milli kanalına daha çox inanmalıdır. Nəyə ki, BBC-yə filan. Məsələn, həmin BBC Azadlıq Radiosu, mən deyirəm, nə olsun burada şey? Onlar hətta Qarabağ, Azərbaycan ərazisi belə deməyə qorxa-qorxa deyirlər. Şəhid sözü işlətmirlər. Və yaxud da ki, Azərbaycanın suverenliyini belə şübhə altına alacaq ifadələr işlədir. Amma onlar indi maliyyəsi kənardan gəldi, şeylər də var, gəlir. Dövlət nə eləməlidir? Ya bunları tutmalıdır, basmalıdır içəri, ya dalğalarını almalıdır, onda adları düşəcək. Ya da ki, sizin kimi kanal. Yerli və milli, baxın, bizim bu dəqiqə ən açar sözümüz, ən sevgili sözümüz yerli və milli sözüdür. Yerli və milli kanallara dəstək olmalıdır ki, kanal kanalına rəqabət aparar da. Yoxsa dövlət kanalına rəqabət aparmaz ki,
kanal kanalına rəqabət aparaq. Yəni sizin kimi kanallara dəstək olunmalıdır. Yoxsa məsələn mən siyahını baxıram, dövlətin dəstək verdiyi media quruluşlar. Vallahi mən 21-ci il siyasətlə məşğulam. Elə adlı media quruluşunun olduğunu bilirsən siyahı. Yəni KDF ilə yeni adlı qurumu heç bir demək olar ki, şərtlər olmalıdır. Məsələn qoyula bilər. Məsələn efir vaxtı qoyula bilər, baxış sayı qoyula. Ən obyektiv nədir? Eynən baxış sayından, cəmiyyətdə yaratdığı rəyindən, xəbərlərinin baxışından filandan bu kriteriyalar cavab verən avtomatik maliyyələşdirir. Sənə gəlmə, sənə niyə gəlir? O bilsin ki, məsələn mən ay ərzində məsələn deyirəm 500 min IP-ni keçirəmsə avtomatik dövlət maliyyəsi mənə gələcək. Artıq onda sağlam rəqabət olacaq. Artıq onda insanlar çalışacaq iqtidarın və yaxud da o pulu verənin yox, xalqın xoşuna gələn məlumatlar, media, informasiyalar getsin. Düzdür? Yəni bu yoxsa ki, hə, siz filan-filan şərtləri edin, filan-filan şərtləri edin. Sonra baxırsan ki, heç o şərtlərə cavab verməyən onlarla media dəstək. Mən nə üçün bu məsələni burada qaldırdım sizin iştirakinizlə? Hani siz deyirsiniz islahat, bəl. Görüşlər, yəni çünki nəzarət olunmayan media da lazımdır. Yəni əgər media sürekli nəzarət olunmayan deməyi müstəqil mediyadır. Yəni bizdə əslində nəzarət olunmayan media bilirsiniz kimdir? Məsəl üçün Meydan TV-dir, Azadlıqdır, BBC-dir, CNN. Mən hətta müstəqil deyirəm, amma biz müstəqil deyəndə bizə də yenə şübhə altına alırlar ki, sizdə bax həmin o maliyyə məsələsi var. Yenə bir bizim o maliyyə məsələsinə müraciət edib etməmək qarşımızda da bir dilemadır ki, biz oraya müraciət edərik, nə üçün haqqımızdır. Amma sonra, hə, kanalın bu hakimiyyətdən, maliyyə aldıqdan sonra, o məsələdə, bu prinsipdir. Yox, biz, o özdə düşünülmüş şəkildə yaradılan tablar. Siz gedin Amerika səfirindən grant alın, heç kim deməyəcək, kanal 13 satıldı Amerikaya, Trump'a və yaxud indi nə, Biden'a satılıb. Hansı ki, ona satılmaq daha rəzillik bir abırçılıqdır. Heç kim deməyəcək, amma deyəcək, kanal 13 eşik olsun, grant al. Amma dövlətdən gedin, məsəl üçün, maliyyə alın, deyəcək, satıldı. Niyə? Bax, bu yaradılmış tablardır. Biz bu tabuları da dağıtmalıyıq. Mən nəyin tərəfdarıyım? Mən sabah bilsəm ki, kanal 13 ayda 50 min, 100 min pul alır hakimiyyətdən. Mən ondan kanal 13-ə qiymət vermərəm. Açaram hazırladığı materiala baxaram. Əgər eyni xəttdirsə, deyərəm, halal xoşun olsun, nuş olsun, düz eləyib alırsan, gev ziyanın oğlu ayətiydiyinə qoy elə cavan-cavan uşaqlar alsın, keçən xəbərlər versin. Düz deyək. Amma yox, görəndə ki, maliyyə alandan sonra yox, biraz artıq xəbər dəyişir, obyektivlik, məsələn, obyektivlik filan itir, onda qına həmin media quruluşunu. Yoxsa məsələn, jurnalistlərə indi bu ev məsələsi də var. Mən deyirəm, qardaş, qoy versin də, o da oğruyurlar o pulu. Ya bina kim sənə verəcək, ya oğruyacaq, axşorda batıracaq. Hə? Amma qoy, o məsələdə də yenə evi olana da əlavəsini verirlər. Orada səhvdir də, orada gərək evi olmayan jurnalistə versin və evi olmayan jurnalist də hədəfə gəlməməlidir. Qardaş, evi var idi, belə yazırdı, yox idi, belə yazırdı, evi var, yenə belə yazırsa eşq olsun, halal xoş olsun, qoy qalsın, hələ 10 dənə də bina tiksindən paylasınlar. Yəni, niyə də olmasın? Bir yetim jurnalist sözünü evi almaq çətin məsələdir, ölənə qədər. Yəni, ona görə bu məsələdə biz siz tabulara yox, işə baxıb qiymət vermək lazımdır. Məsələn, brendin adına yox, bir xodda maşını gör, xoddanır, xoddanmır filan, orada bir dənə Mercedes yazılır. Yəni, deyilə, adını doğruldur mu? Eynən. Yəni, mən o məsələdə şəxsən bunun tərəfdarıyam ki, sizin də kompleksiniz olmamalıdır, müraciət eləməlisiniz. Yox, bizim heç bir şəkildə kompleksiniz. Sizin kimi kanallar zaten ne kadardır? Çok da YouTube kanalları. İndi açın doludur. Ama yok yani biz ne için ama, bu meseleni sizden son olarak verilişimizin sonuna gelir. Çünkü yani mevzu vətən müharibəsi olduğuna göre biz de onun için bir siz deyir Umayör'den küsərlər. Çünkü az imkanlarımız güc yani onun hesabına biz göstərdik ki bu vətən üçün informasiya təhlükəsizliyinin təmin olunmasında siz bir rol almışsınız. Rol aldım, önemli məsələ. Vətən müharibəsi bitəndən sonra da işğaldan azad olunan ərazilərə siz bilirsiniz media ilə yanaşı qeytlərdə yəni son zamanlar da olur. Olsun. Biz hani niyə onlar getdi, biz getmədi demirik. Amma ən azından bizim də müraciət eləmişik. Prezident administrasiyasına Samir Nuriyevin adı olaraq hər zaman məsələn indi bəziləri deyir, Ədalət Vəliyevlə də bax gör nədən danışırıq da. Gəl gör, məsələn Ədalət Vəliyevin bu
partiyalarla birinci dəfə görüşüb qutarandan sonra bir konferans salı, Zoom konferansı oldu. Orada bir ifadə işlətdi. Dedi, biz 50-yə yaxın partiyayla görüşdük. Heç bir partiya, baxın, hələ o əldə qayırma partiyalar belə, heç bir partiya şəxsi problemini xahiş eləmədi o görüşlərdə. Şəxsi özünə, yəni şəxs o, partiya sədri, ev eşi yox. Ancaq siyasi məsələlər, partiya məsələlər, media məsələlər, siyasi məhbus məsələlər, heç kim deyir ki, amma dünənə qədər prezidentə nə deyirdilər, bunlar öz davalarını diyor. Amma de, biz 50 partiyayla görüşdük, heç biri demədi orada. Hətta elə belə oyuncaq partiyalar belə həmin ərəfədə gedib islahatlardan, partiya sistemindən, mediyadan filandan da. Bizim özümüz şəxsən o görüşlərdə daim olaraq informasiya təhlükəsizliyi və bu informasiya təhlükəsində yerli və milli mediyaya dəstəyin verilməsini hər zaman qaldırmışıq. Hətta indi mən burada deməyim üzülsə, ad-bad demişəm mən. Biz bir çox nüanslarda ad-bad da demişik və inşallah o biz ümid eləməməli. Sizin nəticəsi olmalıdır. Çünki nəticəsini vallahi görürük. Sizin dediyiniz maliyyə, sizin dediyiniz məsələn Kanal 13-ün normal fəaliyyət göstərməsi üçün lazım olan aylıq maliyyə Tağ Əhmədovun maşınına tökdüyü benzindən azdır. Hə? Tam sizəndir. Yəni, biz maliyyədən ziyadə nazirin biz, restoran pulundan azdır. Bizə mani olmamalarını istəyirik. Yəni, bıraxın maliyyəni. O artıq, o da, onu da nə eləməlidir? Nə eləməlidir? Bir görüş olmalıdır. Yani, danışılmalıdır. Görüşə də biz elədiyimiz müraciətlər cavabsız qalırsa, Tural bəy, yəni, ən azından yəni, siz də bilirsiniz ki, başqa görüş deyil. Sırf vətən müharibəsində biz vətəndaş olaraq, media olaraq, media kanalı olaraq, yəni bu Azərbaycan mətbuatında özünə məxsus yeri olan bir kanal olaraq, yəni bizim də haqqımız var ki, işğaldan azad olunan ərazilərə gedib. Misal üçün, mən bir örnək verim. Mən Zəngilan rayonundan şükür ki, artıq məcburi köçkün deyiləm. Mən öz doğma elimə, obama, yəni bir il olacaq. Mən həm jurnalistəm, yəni həm Kanal 13-də çalışıram, yəni mən Kanal 13 əməkdaşı olaraq, hələ də biz öz çəkiliş qrupumuzla məncə biz indi burdan Hikmət Aziyev də işdi, digər radiyatı qurumlar da işdi. Yəni görürsüz biz başqa heç bir şeyin davasını şey də deyil. Yəni, yıxsınlar bir avtobusda artıq olsun. Yox, biz heç avtobusla istəmirik. Biz deyirik sadəcə biz heç kimin avtobusuna binmək istəmirik. Özünüz gedə bilməzsiniz. Yox, gedilir. Yox, o təhlükəlidir. Çünki biz partiyalar Ağdama gedəndə bizə. Yox, mən də getmişəm. Hə, çünki orada çox təhlükə. Mən onun tərəfdən bu aparsınlar, təhlükəsizlik təmin eləsin, aparsınlar. Yox, o zaman bilirsiniz yenə deyirəm. Məsəl üçün mən burdan yenə də təşəkkür edirəm həmkarıma. Zəngilan işğaldan azad olunandan sonra 2021-ci ilin yanvar ayında məhz Xəzər televiziyasına yenə deyirəm sağ olsunlar qonaq olaraq getmişəm. Mən öz elimə Obama jurnalist məcburi olaraq məcburi köçkün kimi. Bəli, yəni artıq şükür məcburi köçkün kimi yox, amma yenə də bir jurnalist olaraq niyə mən çalışdığım məsələn örnək verim Tural Abbaslı AK Partiya başkanı olaraq özü o partiyasını təmsil edərək öz əməkdaşları ilə deyək, üzvləri ilə deyil də hansısa bir partiyanın yedəyində bir yerə getsə bu necə olar? Razıyam, razıyam. Ya dövlət hamısı, yəni belə deyək, dövlət hamını bərabər şərtlərindən aparmalıdır, ya da kiməsə ayrıcalıq verilibsə, o bütün hamısına təşkil. Çünki həmin işğaldan azad olunan ərazilərə media turlar başqan, bir də var ki, məsəl üçün bütün telekanalların çəkiliş qrupları. Biz bu məsələlə baxın, səsləndirilməlidir. Problemin olduğunu bildirmək üçün demək lazım, səsləndirmək lazımdır və biz indi siz də qınamıram, siz də bir dəfə, iki dəfə deyəndə qorxusuz rəy yaranacaq. Bunlar da davası məsəl üçün filəndir davası, amma bunlar amma deyilməlidir. Bizim davamız yorğan davası deyil, Fırat Bey. Bizim davamız yo, yo, yəni biz başa iş düşürəm, üçün, yəni bax siz necə deyirsiniz ki, biz görüşlərə gedirik, bir partiya mənsubu olaraq, bir partiya başqanı olaraq, yəni müxalifət təmsilçisi olaraq, yəni özünüzə dilə gətirdiniz ki, yəni müzakirə edirik, gedirik, görüşlərə də gedirik, sözümüzü də deyirik. Eynən. Yəni bizim də sonunda biz də Azərbaycan mətbuatında öz yerimiz var. Bu bilirsiniz, media müxalifət da bunların bir olmayan da sacın üç ayağıdır iktidar media müxalifəti. Mediyasına yani, xalqdır da. Əslində media nədir? Xalqın fikrini, xalqın rəyini çatdırır. Ona görə mediyaya da mən düşünürəm ki, xüsusi bir proqram qəbul olmalıdır. Əslində güya ki, o da var. İslahat xəttində deyilənə görə. Amma indi mən media işçisi olmadığım üçün o sahəyə nə qədər təzir. Mən öz aspektimdən baxıram ki, görürsən. Mən bu nə qədər çağırmayanlar çağırır, sözümü kəsmirlər və yaxud da redaktor eləmirlər, deməndə isə inkişaf var. İndi siz bu medianın içindəsiniz deyə. İnşallah bizim nə zaman kanal olduq olaraq
la belə gedəndə sizə də xəbər edirik ki, Tural bəy, bizim nəhayət ki, bizə də bir yaşıl ışıq yandı. Biz öz çəkiliş qrupumuzla. Burada böyük bir problem olmalıdır. Nə böyük problemdir? La belə bu veriş qutarında zəng eləsin. Vəfa xanım, gəl bütün detalları danışaq. Gedin də problem nədir ki? Valla ciddi deyim. Yəni bunun nə böyük bir şey var. Ya bax, siz bu qədər rahat, bu qədər... Sadə bir zənglə də. Deyir elə bu, çalışırmış. Deyir elə bu, deyir hər dəfə nə lazımdır. Yəni nə üçün deyirəm? Son olaraq, bax, məhz siz o bir misal çəkdiniz ki, prezident deyir ki, mən almıram. Yəni bizim hələ də var ən problemli sahələrdən biri də odur ki, vətəndaşların müraciətləri, vətəndaşların nazirlərə, yerli icra hakimiyyətlərinin, məsəl üçün, başında duranlara ünvanladığı şikayət, hətta nədənsə təşəkkür məktubu edərkən prezident saytında hamısı dərc olunur. Amma biz problemi və ya məsəl üçün bir vətəndaşın şikayəti ünvanlandığı zaman o şikayət məktubu... Olmur. O bizi şikayətçilər də onlara gücü çatmır, gəl bizi tapırlar, ya sizi tapırlar. Bəli. Sonra sizdən də bir iş çıxmır. Deyirsən, qardaş, əlim yağlı olsun, öz başıma yəni, problemi biz canlı başla işıqlandırırıq, amma o zaman da adımız nəyə çıxır? Radikallar bunlar, Bunlar dövlətçiliyə qarşıdırlar, bunlar yəni... Problemi demək əslində dövlətçiliyin özüdür. Çünki o problemi deməyəcəksən, o problem balaca bir belə də yaradırsa, bu qangrena verəcək, irin verir, intihar çıxırma bir orqanı kəsəcəksən. Ona görə əslində o faydalı işdir demək, yəni ki, onu deyilməlidir. Yox, örtbastır eləyir ya bugünə qalmışıq da. Məlum olub ki, nə mediyamız var, nə partiyalarımız, siyasətimiz var, nə ictimai sektor, heç nə yox, dövlət adına heç nə. Yəni, bunu düzəltməyin vaxtıdır. Güman eləyək ki, bu verişin bu hissəsinə də adiyyatı qurumlar diqqət yetirərlər, baxarlar və adiyyat addımları atarlar inşallah. Ümid eləyirik. Əziz Kanal 13 izləyiciləri, müzakirə saatinin dəyərli izləyicilərə təşəkkür edirik ki, bir saatınızı bizimlə oldunuz. Xatırladım ki, bugünkü qonağımız AK Partiya başqanı, rəhbəri Tural Abbaslıdır və bugün 27 sentyabr bizim üçün, bütün Azərbaycan xalqı üçün çox önəmli bir gündür. Çünki bugün 27 sentyabr anım günüdür. 44 günlük vətən müharibəsində şəhid olan oğullarımızın, atalarımızın, qardaşlarımızın əziz xatirəsini bugün biz hər birinizlə bərabər ürəyimizdə onlara dərin təşəkkürlə andıq və Tural bəylə də bugün bir şəhid qardaşı olaraq, şəhid ailələrinin, qazilərimizin mövcud problemləri, hələ də həll olunmayan problemlərini dilə gətirdik. Təbii ki, arada siyasi məsələlərə də müxalifət, iqtidar münasibəti, medianın mövcud problemləri və Tural bəyin də dediyi kimi ümid eləyirik ki, gələn görüşlərdə bu problemləri də digər problemlərlə bərabər həlli ilə bağlı müjdəli xəbərlər verəcəyik. İnşallah. Sizə və dəyərli qonağımıza təşəkkür edirik ki, bizimlə oldunuz, bizi izlədiniz. Gələn görüşlərə qədər sağ olun, salamat qalın.